Səhnəni mən verəm Raidə xanıma. Raidə xanımın Vüqar Əhmədin sözlərinə yazılmış daha bir mahnısı var. Sizlərin şərəfinə. Çox sağ olun. Sağ olun. Olun. Çox sağ olun. İndi isə mən yeni bir mahnı ifa etmək istərdim sizlər üçün. Musiqisi Yaqub Cavadovun, sözləri isə Vüqar Əhmədin Uşaqlıq Xəyallarım. Alqışlayın, xahiş edirəm. Charlotte.